məzahib mehmanovlu dünən axşam baləcə qardaşım Sümbətə yaşayır. Sumqırdan gələrkən Biləcərdə yaşayıram. Kirov avtobus zal evə getmək istəyəndə başıma belə bir hadisə gəldi. Departament işçiləri yol bağlı olduğundan mən mərzub idim ki, maşına tərədirəm, hədiyəm evə gedim. Bu moment qafını 2 nəfər tapdı. Üşünə də artıq dilimçi ilə xaltura eləmirəm. Evmə gedirəm. Buna kimi departament böyürdən başdan 4-5 nəfər biri açar götürür. Biri qarda çox açır, biri arxadan dalqafdan, əlimi tutana bax, boğana bax. Daxıb sürütdiyana bax, dokument hardadı tez elə ver. Dartıq başıma belə oyun açdılar. Orda kamerada çəkildi. Orda çiy görüntü olmalıdı o zərt. Yuxarıda onun altında başıma boyun açdılar. Gecə saat 12-dən sonra 2-yə kimi orada mən bir köynəklə qalmışam. Maşınımı sürüc kim gedib, hara gedib xəbərim yoxdur. Bir azdan indi mən açaram, göstərərlər. Məni təqrir eliyiblər. Qorxumun altı yumruqla, hədəylə, qorxu ilə, remin bağlı ola ola məni sürüb maşından salıblar. Remin bağlı ola ola. Mənim başıma bel oynatdılar. Heç mən nəməs nəm istəyimdən erməni etməli, mən bu hərəkət eləməz. Bizim bu departamentin işçiləri məni başıma bu oynaq çıxdıralar. Mən onu da ona görə də məcbur qalmışam. Çıxış yolunu bunda görürəm ki, bizim gözəl dövlətiniz var, dövlətçiliyimiz var. Bu nə oyunu idi, nə idi? Mənim nə qorxqum gedib, maşın gedib. Lüt qalmışam bir köynəkdə, köynəcə. Stolumun altı nə dinlədi? Baxın, indi göstərəcəm göstərəcəm görünən gündə. Mən kimə dərdimi deyim, mən bilmirəm. Sizi ə, o tövəndən sonra təbricəmiz əməkdaşları, siz kiməsə müraciət edirsiniz? Yürüşü xidmətinə zəng elədim, gecə bəçədə bir ə, yalan olmasın yarım saat, ya 40 dəqiqə, 50 dəqiqənə orada xanımla danışmışam. Oradakı bütün ə, informasiyaları götürürdük ki, mən bunu vermək istəyirəm, filan deyə. Birin verməyim. Mən dedim, iki azı razı, vermək yox, elə mən qatroluada xəbər verəcəm. Məlum olsun ki, görəsən bəzi oqurlarə çıxım. Mən əgər xaltur eləmişəmsə, tutun. Cinayətim var, tutun. Mən bir nəsə bir narşenin varsa, həmin dövlətə rüşvədə Məryəm mənim gözüm üstəyə biyum. Nə dəyişsiz idiyim. Bunlar heç bir şey demədən məni başıma boyn açdırdılar. Mən dokumentimdə 34 şəklində qalmışam, düzlərdən maşını kim sürüb, fara sürüb, necə sürüb bilinmir. Hələ məni əla sağır orta küçədə tutdular. O da taksinin get Otur deyib 1.45 manatda pul xəçərə, o taksiyə də 1000 qəpiyə getsə. Əla səliq süvbürürlər. Mən bilmirəm indi çıxış yolluğumda görürəm. Siz həkimə buraça deyirsiniz? Həkimə indi gedəcəyəm, həkimə mən işdən indi çıxmışam. Nəcə palturu elidirəmsə, mənim pıçovqalarım civimdədir. Şəhər şəhərdə sürücü şiqam. Balaxaniyə cibir daşıyıram. Belə desək, turlantı məşəq turlantıları. Mən heç bir is beləvəz fədər nə bilmə nə də nə də bilidi elə sadəcə duyuram gözünüz gördüz maşınım da, işim də mənim gözlüksüz tüfəklərimdə əlimdə. Məktublar ailənin başımda budur, sənədlər də burdadır. Zorluğumu mən indi buranı göstərəcəm ki, görün bu buran mənim nə gündür. Razıyamız da hesab eldim məsəl oyunu mənim. <laughs> mən Azərbaycan Respublikasının vətəndaşı kimi söz söylüyorum. Bu sülhlüklarımı xahiş edirəm ki təqib elidirəm qorunsun. Bu quldurlardan bizim canımıza sağaq quturacaqdır. Cənab Ziya Məmmədov, xahiş edirəm proqramşağında nə bilim nəyindən etsə öz başını ağa son qoysun. Xahiş edirəm cənab Ziya Məmmədovdan. Cənab Ramil Sübəxtovdan da mən xahiş eləyirəm ki bizim nazirimizdən Mənim maşınım hara gedib, axşam kim sürmüb, hara gedib, bəşə bir xatadır, bəşə bir vurub var, bəşə bir nədir? Onu bir aydınlaşdıraq, bula bilsin ki, əlaqəmin başının bəcədə bir hadisə zə tələtdir. Mən gecə 3-ə kimi qalmışam Avtobazarda bir köynəkdə, kutqa bütün sənədlərin, hamısı telefonuna. Mən heç kimə bir çəlbilmə sözümü də deya bilməmişəm ki, mən hardayam, məğərram deyildim. Xaşidram. Cənab Ramilə sügoftam ölcü götürürsün. Bunlar işdən azad olsunlar, çıxırlar, öz cəzalarına çatsınlar. Xahiş edirəm sizəm. Sağ olun.